Uzun illər ərzində Heydər Əlirzoğlu Əliyevin səmərəli fəaliyyəti xalqımızın ümumi tarixi ilə bilavasitə bağlı olmuşdur. O, Rusiya və Azərbaycanın strateji tərəfdaşlığının təməlini qoymuş, dostluğumuzun və qarşılıqlı anlaşmamızın möhkəmləndirilməsinə böyük töhfə vermişdir. Vladimir Putin. Heydər Əliyev təkcə Azərbaycanda deyil, bütün Türk dünyasında tanınan və sevilən lider idi. Türk-Azərbaycan dostluğunu çox gözəl ifadə edən bir millət, iki dövlət ifadəsi də ona məxsusdur. Biz çalışmalıyıq ki, bu hikmətanə deyimin ifadə etdiyi amal bundan sonra da davam etsin. Böyük Heydər Əliyevin ruhu şad olsun deyə biz Türk dünyasının qardaşlıq münasibətlərini və birliyini qoruyub möhkəmləndirməyə çalışmalıyıq. Vəfatı hamımızı sarsatmış möhtərəm Heydər Əliyev regionun inkişafı üçün çox böyük səy göstərirdi. Bu dahi şəxsiyyət Bakı-Tbilisi-Ceyhan, neft, Bakı-Ərzurum-Qaz kəmərlərinin layihələrinin həyata keçirilməsi üçün çox çalışırdı. Türkiyə və Azərbaycan münasibətləri elə möhkəm təməl üzərində qurulmuşdur ki, bunu heç bir qüvvə sarsıda bilməz. Əminəm ki, Azərbaycan Prezidenti İlham Əliyev, hörmətli Heydər Əliyevin yolu ilə gedərək, münasibətlərimizin inkişafına yeni töhfələr verəcəkdir. Rəcəb Tayyib Ərdoğan. Bu qeyri-adi şəxsiyyət Azərbaycanı çiçəkləmək yoluna gətirib çıxartmışdır. Müxtəlif görüşlərimiz zamanı, xüsusilə Dağlıq Qarabağın münaqişəsi ətrafında müzakirələr apararkən, münaqişənin sülh yolu ilə həllində onun cəsarətini, müdrikliyini və qətiyyətini yüksək qiymətləndirirəm. Jack Chirac. Heydər Əliyev mənim yaxın dostum və ən çox hörmət etdiyim bir siyasətçi idi. Heydər Əliyev həm də MDB ölkələri, həm də öz xalqı üçün çox işlər görmüşdü. Onun öz xalqı qarşısında xidmətlərinin əsl qiymətini gələcək nəsillər verəcəkdir. Əziz və unudulmaz dostum haqqında keçmiş zamanda danışmaq mənim üçün çox ağırlıq olsa da deməliyəm ki, Heydər Əliyev son nəfəsinə qədər öz xalqının rifahı üçün çalışmışdır. Nursultan Nazarbayev. Heydər Əliyev əsrimizin nadir yetişdirdiyi dövlət xadimlərindəndir. Heydər Əliyev yaşadığı fırtınalı həyatı boyu hər zaman xalqına, vətənlə düşünmüşdür. Azərbaycanın müstəqilliyinin mükəmləndirilməsi xalqın xoşbəxtliyi üçün çarpılmışdır. Azərbaycanın ən çətin anlarında vətəni xilas etmək üçün misilsiz fədakarlıqlar göstərmişdir. O, fırtınalı həyatının hər dövründə Azərbaycanı, türklüyünü unutmayan böyük bir şəxsiyyətdir. Ölkəsini bəlalardan qurtaran dövlət başçısıdır. İhsan Doğramacı.